Deməli, hörmətli tamaşaçılar, yayımızı bəyənin, paylaşın. Eyni zamanda xahişim var ki, seçki məntəqəsinə getmişdinizmi? Belə bir sorğu da keçiririk, ona da cavab verin. İndiyə qədər artıq 260 tamaşaçımız cavab verib, 20 faiz deyir ki, getmişdim, 80 faiz deyir ki, xeyir, getməmişdim. Sədə bəy, biz razılaşdıq ki, deməli, bu parlament, 7-ci çağırış parlament, artıq ölkədə keçirilən, yəni ən sönük parlament seçkisi oldu. Yəqin ki, buna Bəli, başqa bir bəli, alternativ bəli. yoxdur, düzdürmü bu fikrə? Bəli, Bu, buna bəli. Yox, razılaşdıq. hökumət özü etiraf edir də. Elan edilmiş rəqəm göstərir ki, seçicilərin yalnız 35-40% güya iştirak edibdir. Keçək məzmun və bu texniki tərəflərlə bağlı. Deməli, sizin də vurğuladığınız kimi, yəni istiqlalçı millət, istiqlalçılardan deputatlar var. Onlar heç biri keçmədi bura. Yəni, nə burada istiqlalçılar keçib, nə burada demokratlar keçib, nə burada xalqın maraqlarını, məsələn, Vahid Əhmədov kimi xalqın maraqlarını müdafiə edən insanlar keçib. Burada qətiyyən xalqla bağlı olan heç kəs yoxdur. Halbuki həmin İsa Qəmbərin partiyası yeni müsavat, həm Pənal Hüseyin seçki çox böyük ümidlərlə qatılmışlar və digər tərəfdən gənclər deyək Tural Abbaslı və onun partiyası. İmam bəy belə bir Tural Abbaslı yoxdur. Həmişə deyir ki, mən AKP-nin ikinci ən böyük partiyayım. Bəli. İmam bəy bu AKP-nin ikinci ən böyük partiya Azərbaycanda 4-cü, 5-ci, 6-cı, 7-ci, 10-cu böyüklükdə olan partiyanın hamısı odur. Bu necə olur? Mən də maraqlı. Təbii ki, Tural Abbaslı Azərbaycanın ikinci ən böyük partiyadır, söhbət ondan gedir. Amma söhbət hətta formal olaraq, dəfələrlə hətta o prezident partiyanın keçirdiyi tədbirlərdə belə Tural bəy həmişə öz partiyadan... Deyir ki, yəni reyestr vaxtında göründü ki, bizim partiyamız... Hə, mən deyir, indi sual olur, bən necə olur, sən Azərbaycanın ikinci ən böyük partiyasın, bir nəfər namizədən təmsil olunmadı. Yəni bütün bunlar hamımızı, hər şey konjunkturdur, onu demək istəyirəm. Hər şey konjunkturdur. 7-ci dəfə deputat seçilən adamlar var, ardıcır 7 dəfə deputat seçilmək, yəni 35 il demək. Biz bunu niyə seçilmək deməli? Yox, bir dəqiq istəyir. Biz bunu niyə seçilmək deməli? Təyin olunma deyək, necə? Təyin olunma, hə, bəli. Məsələnin deyirəm, 7 dəfə parlamentdə oturub ağzını bir dəfə açmayan, bir dəfə qanunculuq təşəbbüsdən çıxış eləməyən adamlar var. Yəni, bu adamlar parlamentar kimi fəaliyyət göstərməyəcək. Bunlar sadəcə olaraq o müxalifət, demokratik qüvvələr ki, parlamentə otura bilər, ölkənin, dövlətin, xalqın problemlərinin baxıb məsələ qaldıra bilər, parlament daxili tutar, çəkişmələr yarada bilər və s. bütün dünyada olduğu kimi. Bunun qarşısını alıb həmin yerləri tutub, burada ölü canlar kimi. Elə bil ki, siz 120 dənə yer var. 125 dənə. Onun 80-ə 90-ə meyit gətirib qoyubsunuz, 20 nəfər də canlı adam var. Onlar da o teatrı təşkil eləmək üçündür. Yerdə qalan adamlar heç vaxt nə ağzına... Bax, 7 dəfə Allah şübhə kəsələrin qardaşı 7 dəfə də parlamentin güvədə üzvə seçilib. Bu adam bugünə qədər bir dəfə qanunvericə təşəbbüsən çıxış eləyib mi? Azərbaycan dövlətin siyasi həyəti ilə bağlı hər az bir mövqeyi var mı? Laf hökumətimiz var. Maraqlı ki, 44 günün müharibədə bunların 90%-i İlham Əliyevin apardığı siyasi dəstək eləmədilər. Müharibəyə açıq dəstək vermədilər. Xalqın yanında olmadılar, nə bilim, cəbhəyə getmədilər, xalqı həvəsləndirmədilər və s. və s. Yəni, faktiki olaraq, indi buradan da nəticə, onda bu adamları parlamentə niyə salınır? Parlamentin, açıq deyim, o ballast kütlə deyilir, aptekdə dərman satırlar. O dərmanın mində biri dərman olur, yerdə qalan tabletka, böyük bir tabletka, hamısı ballast kütlə deyilir, ballast kütlə olur. Yəni, təhsilsiz kütlə. Azərbaycan parlamentində 2 ya 3 nəfər siyasi mövqeyi ola biləcək adam var. Yerdə qalan adamların hamısı həmin o ballast kütlədir ki, oturacaq orada bu 3-4 nəfər burada, indi bir fərq parasına hatta yazıb verirlər ki, bunu oxu orada, orada oxuyacaqlar, özlərini güya bir parlamentar kimi aparacaqlar və s. Bax, bu bizim faciəmiz budur. Azərbaycan xalqı qaldı qıraqda, ölkə ərzinin 60%-i bu seçkiyə gəlmədi. 60%-dan indi hökumətin dediyini deyirəm, amma bizim hesablanmamıza görə 80% adam bu seçkilərdə iştirak eləməyib. Və Azərbaycan xalqının, baxın görün, bu seçilən adamlar, o az bir seçicinin gəlməsi ilə baş tutan bu seçkilər ki, seçilən adamlar necə seçildilər, baxın. Hansı qayda, nə qədər mən izləyirdim biabırçılığı, əvvəl heç belə şeylə olmurdu. Namizədi döymək, sürmək, nə müşahidəçini boğmaq, onu vurmaq, bunu. Yəni, bu dərəcədə hətta biz düşünürdüm, açıq mən düşünürdüm ki, yadıza gəl, mən imtina eləyəndə də dedim ki, hökumət istəyir ki, normal bir seçki keçirsin, amma... Siz məhz belə olacağını bilirdiniz, belə seçki keçiriləcəyini. Mən belə düşünürdüm ki, bu cür olmayacaq. Yəni, hökumət elə namizətlərini orada iştirakı ilə qabaqçadan təmin edəcək ki,
o namizədlərin yapın üzvləri və ya da hökumətin parlamentə düşmək istədiyi üzvləri arasında ciddi bir incidən olmadı, hamı da qəbul eləyəcək, bəli biz uduzduq, çünki gücümüz yoxdur. Yəni, məsələn, gəlib adi bir kət müəllim gətirib qoyacaqlar oraya, onu da kətdə bir 10 nəfər tutaq, gələr, səs verir, etiraf edir. Məsələn, Pənar bəylə o günü biz danışırıq, o deyir ki, mənim 5000-ə yaxın nəzərdə tutmuşam ki, seçim ola bilər. Mən o 5000 seçici də yazsalar adıma, mən o seçini qəbul eləməliyim, çünki mən 5000 seçici var. Deyirəm, bəs yaxşı, o bir sənin alternativ olacaq, saxta 15000, 20000 yazsalar, o necə olacaq? Deyir ki, mən neyini, mən əsas öz seçicilərimə cavab deyim. Yəni, bu fəlsəfə ilə... Yəni, öyle üçün dostlar klubu yaradır da, düşünür, məsələn ki, mənim bu ölkədə, bu seçki dairəsində, deyək ki, Pənar Hüseyində, mənim 5000... Yəni məni seçəcək bir adam var, amma da başqa şeyin mənə dəxili yoxdur ki, mən. Yox, o deyir ki, yəni mən 5000 mənə seçdi. Yox, o deyir ki, yəni real olaraq mən bilirəm ki, 5000 nəfər mənə səs verə bilər. O 5000 mənə yazırlarsa ki, 5000 gəldi, Pənarsiyonun səs verdi. Mən etiraz edə bilmərəm ki, mən 10000 səs deyir, mən 10000 seçicim yoxdur axı. Mən etiraz edə bilmərəm. O da başqa bir məntiqlə yanaşır da. Yəni bu cürə yanaşır və indi mən baxıram ki, onun dairəsində bilmirəm neçə faiz səs elan edib. Heç orada 5000 ümumiyyətlə seçici gəlib ya yox, nəcədir. İndi o da Pənar bəy özü qiymət verəcək o məsələyə. Söhbət ondan getdi. Mən açığı deyim ki, heç cürə ağlıma gəlmirdi ki, hakimiyyət bu seçkinin bu şəkildə, bu formada keçirməsinə imkan verər və yaxud da ən azı bu cürə keçirməsinin qarşısını almayır. Yəni, heç başa düşmək olmayacaqsa, onda bu oyun nədir? Bu seçkidən qabaqca oyunlar nə ehtiyac var idi ki, siz deyirdiniz ki, biz elə bir seçki izlədik ki, Amerika bu Azərbaycanın münasibəti dəyilsin, Avropa dəyilsin. Amma elə bir seçki keçirdiniz. Hətta baxmayaraq ki, seçkilərin 80% iştirak eləmədi, baxmayaraq ki, Azərbaycan xalqın maraqlarını müdafiə eləyən və yaxud da xalqın böyük əsrən ehtimal göstərdiyi adamlar heç bir seçkidə qatılmadı, qatılana da imtina elədi. Hətta, məsələn, mənim bir dostum Adil bəy, Profesor Adil Qeybulla namizədliyim və qeydiyyatdan keçib dedi ki, mən iştirak eləməm, təşviqat kampaniyasında iştirak eləməm. Hətta bu cürə, yəni offside vəziyyətində belə iqtidar qolu, belə futbol dilindədirsə, offside vəziyyətində belə qolu vura bilmədi. Yəni qapı boş, o birisi komanda ümumiyyət çəkilib durub qıraqda, sən boş qapıya bu topu vuramadın, yenə də saxtakarlıqla ortalığa çıxdı, yenə də yüzlərlə o topa biletəz salmaqdı, nə bilim karuseldi, nə bilim özbaşınaqlı, hamısı əvvəlki seçkilərdən də pis üzədir. Onda nəyə ehtiyac var idi?